Günlerim aya döndü, ordu alaya döndü. Buyurdun Eroğlu, dağda galaya döndü. Buyurdun Eroğlu, dağda galaya döndü. Erdaşı izimizdi, dökülmez dizimizdi. Kalalar zirehimiz, dağlar sengerimizdi. Kalalar zirehimiz, dağlar sengerimizdi. Bugünün uşak eğlencesi, belki de dövüşçü babaların kan yaddaşıyla uyanıp 18. asır, Azerbaycan tarihinin en ağır çağlarından biriydi. İl ilden ağır gelirdi. Yerli hanlıklar, yad çekmeleri altında inildeyen torpağın ağrılı sesini eşitmediler. Herkes öz obasına vətən dedi. Vətəni beləcə parçaladılar. Yad elli baskınların qarşısını azman sədlər kimi kəsən dağlar bu dövrdə özümüzü özümüzdən qoruyurdu. El ağır günlərində bu ulu dağlara sığındı. Dağbarılar, qalalar İstehkamlarla onları daha da möhkəmləndirdi. Şamaxının Buğurt qalasında olduğu kimi. Niyə Gülüstan dedilər Şamaxı qalasına? Torpağı yad tapdağından qorduğuna görə mi? Yoxsa Nadir Şahın insan kəllələrindən ucaltdığı qalaya nisbətdə mi dedilər? Min ildən çox Şamaxıya zireh olub, qalxan olub bu qala. İnci çay sahilindəki bu qala da Gülüstan adlanır. Tarixi çox qədim olsa da, xanlıqlar dövrünün bir sıra siyasi hərbi hadisələrinin iştirakçısı olub. Başqa dağ qalaları kimi, Qarabağ Gülüstanı da yaşayış məskənlərindən uzaqda, müdafiə üçün əlverişli olan dağ belində ucaldılıb. Bu zireh qalalar düşmənə hədə kimi ucaldı. Düşmənə gələrsən, görərsən dedilər. Gələnlər isə qalanın ancaq çöl divarlarını gördülər. Kimləri görməyib bu qala? Azərbaycanın görkəmli dövlət xadimləri Şah İsmayıl, Şah Təhmasib, Nadir Şah, eləcə də Dərviş Məhəmməd xan, Hacı Çələbi xan və başqa tarixi şəxsiyyətlər keçib bu yerlərdən. Nələr qalıb torpağın yaddaşında? Zaman zaman ucalan qalalar, qılınc qalxan səslərini unutmamış top səsləri qulaqlarını batırdı. Top mərmilərinə divarlar duruş gətirmədi. Lakin divarlar xalqın iradəsi deyildi. Özünü 5-6. yüzilliklərdə qoyulmuş Zaqatala uzun divarı, Qafqaz səddi şimaldan gələn basqınları ilkin qarşılayırdı. Sədlərin yüksəklərdə ucaldılan dayaq məntəqələri, qüllələri və bürcləri üstündə yandırılan tonqallar yaxınlaşan təhlükə haqqında Elata xəbər verirdi. Azərbaycanın ən iri xanlıqlarından olan Qarabağ xanlığının müdafiəsi üçün çoxlu qalalar, qəsrlər, sədlər tikilmişdi.
Onlardan en mühteşemi Pənah xanın 18. əsrdə öz xanlığının şərq sərhəddində tikdirdiyi Əsgəran qalasıdır. Düşmən qüvvələri çay yatağını keçə biləndə həm sağ, həm də sol sahil istehkamı müstəqil qala kimi müdafiə oluna bilirdi. İndi dağ belində səssizlik içində donub qalmış bu yarı uçuq bürclər, divarlar saysız qanlı savaşların lal şahidləridir. Elə bil, hardansa Qoç Koroğlunun qəmli giləyi eşidilir. Axır əcəl gəldi yetdi hay haray, çəkdiyim qovğalar bitdi hay haray, tüfəng çıxdı mərdlik getdi hay haray, mən mi qocalmışam ya zəmanə mi? 18-ci yüzyıl qalaların qocalıq çağıdır. Əski üsulla tikilən divar və bürclər artıq yeni dövrün hərbi texnikası, Avropanın odlu silahları qarşısında dura bilmirdi. Bir memarlıq tipi kimi qalalar son illərini yaşayırdı. Qarabağ xanı Pənah xan 18-ci yüzyılın ortalarında Şuşa qalasını saldıranda düşünürdü ki, onu ən güclü düşmən də ala bilməyəcək. Ancaq başqa xanlıq mərkəzləri kimi bu qala şəhər də əldən ələ keçdi. Şuşanın məhəllələr arası çarpaşıq küçə şəbəkəsi də ətraf dağlarla ahəngdardır. Şəhərin baş meydanında əllik mərkəzin əzəmətli tikililəri toplanıb. Qarabağ abidələrinin yığcam, bütöv daş tutumlarında da qalaça görkəmi var. Xanlıqlar dövründə inkişaf edən Azərbaycan şəhərlərindən biri Şəki olub. Şəhərin özü kimi qalası da həmin çağda ucaldılıb. Şəkinin qala divarları içərisində olan iri saray kompleksindən indiyə yalnız Şəki xanlarının yay imarəti salamat qalıb. Şəki xanı Hüseyn xan Müştağın 1761-ci ildə tikdirdiyi imarətin memarlıq görkəmində incə, poetik bir şuxluq, el sənətinə xas olan çılığın bayram təntənəsi var. Özündə yurdun monumental və el memarlığı ənənələrini böyük uğurla birləşdirən bu sənət əsəri, ən ağır çağlarda belə xalq duhasının yaradıcılıq imkanlarının gücünü, bitib tükənməzliyini əks etdirir.